Herkese selam. Bugünkü mövzumuzun adı onluk kəsrin onluk kəsrə bölünməsidir. Səhifə 106 və 107-dəki çalışmaları işləyəcəyik. Artıq biz natural dilin onluk kəsrə bölünməsi və yaxud da onluk kəsrin natural dilə bölünməsi və digər bölmə əmələləri ilə tanışıq və bu bölmə əmələləri haqqında qısaca olaraq misallar üzərində izah verəcəyik, yəni onları bir daha təkrar edəcəyik. İndi isə onluq kəsrin onluq kəsrə bölünməsini öyrənək. Onluq kəsri onluq kəsrə bölmək üçün bölünəni və böləni elə mərtəbə vahidinə, yəni ona, yüzə, minə və s. vurmaq lazımdır ki, bölən natural dildə çevrilsin. Daha sonra onluq kəsrin natural dildə bölünməsi əməli yerinə yetirilir. Məsəl üçün nümunə özəlliyi izah verək. Bu olsun nümunə 1, 2 tam %54. Bölünsün, 0,4 bərabərdir. Böləni biz neçəyə vursaq, natural ödədə çevrilər, əlbəttə ki, ona vursaq. Və biz onluq kəsrlərin mərtəbə vahidlərini vurmasını da biz artıq bilirik. Uyğun olaraq, virgül sağa sürüşdürülür. Onda 1,0 olduğu üçün 1 rəqəm sağa sürüşdürülür. Alaraq 25,4 bölünsün 4 bərabərdir. Stunlu şəkildə bölək, 25,4 bölünsün 4. Nə cür idi? Onluq kəsrin natural dildə bölünməsi qaydası nə cür idi? Tam hissəsinin bölünməsindən alınan rəqəmlər qismətdə tam hissəsinin mərtəbələrinə yazılır. Əgər bölünənin tam hissəsi böləndən kiçikdirsə, qismət 0 tam ilə başlayır və daha sonra tam hissənin bölünməsindən alınan qalıq kəsr hissəsinin mərtəbə vahidlərinə əlavə edilir və bölmə əməli yerinə yetirilir. Və hər bir bölmə adımına uyğun qismətdə kəsr hissəsinə uyğun rəqəmlər yazılır. 25 bölünsün 4. 6 dəfə yazsaq, eləyər 24. 25 çıxasına 24 edir 1. 1-i də mərtəbə vahidlərinə əlavə edirik. 14 bölünsün 4. Bura tam yazmalıyıq. 14 bölünsün 4. Yəni 14-ün içərisində neçə dəfə 4 var? 3 dəfə yazsaq, eləyər 12. Alaraq 2. Aha, deməli, qalığımız böləndən kiçik oldu. Bu zamanda bir qayda var idi ki, qalıq böləndən kiçikdirsə, bölünənin sonuna və yaxud birbaşa qalığın sonuna 0 yaza bilərik. Əgər bölünənin sonuna 0 yazsaq, həmən 0 da bura düşürsək, alaraq 20 bölünsün 4. Bərabər 5, 5 vurulsun 4, 20, 20 çıxasın 20 edir, 0. Yəni, 25,4 bölünsün 4, bərabərdir 6,35 və yaxud da 2,54 bölünsün 0,4, bərabərdir 6,35. Başqa bir nümunəyə baxaq. 1,45 bölünsün 0,1, bərabərdir. Ona vursaq, alaraq 14,5 bölünsün 1. Bu da bərabərdir. İstənilən ədədi vahidə bölsək, həmin ədədin özü alınır. Bir nümunəyə də baxaq. 15,2 bölünsün 0,1 bərabərdir. 100-ə vursaq, alaraq 1520 bölünsün 1. Bu da bərabərdir 1520. Nümunələr üzərində izah etdik. İndi isə çalışmalara baxaq. 6 nömrə, 5 nömrəli çalışmadan başlayaq. Çalışmanın şərtini deyir ki, bölmə əməliyyəni yerinə yetirin. Birinci bəndə baxaq. 0,9 bölünsün 1,8. Böləni ona vursaq, bölən natural dildə çevrilər. Eyni qədərdən, böləni ona vurduğumuz üçün, bölünəni də ona vurmalıyıq. Onda alaraq 9 bölünsün 18 bərabərdir. Stunlu şəkildə bölək, 9 bölünsün 18. Bunu biraz qıradan yazaq. Aha, 9-un içərisində 18, 0 dəfə, 0 vurur 18, 0, 9 çıxasın 0, 9. Biz bölünənin sonuna 0 yaza bilərdik, 0 yazsaq, həmin 0-da bura düşürsək,
90 bölünsün 18 edir 5. 5 vur 18 90, 90 çıxılsın 90 edir 0. Aralıq 0 tam 10'da 5. Növbəti ikinci bəndə baxaq. 2 tam 10'da 4 bölünsün 0 tam 10'da 6. 0 tam 10'da 6'nı 10'a vursaq 6'ya çevirirlər. 2 tam 10'da 4'ü 10'a vursaq 24'e çevirirlər. 24 bölünsün 6 nəyə bərabərdir? 4'e. Üçüncü bəndə baxaq. 7 tam 10'da 2 bölünsün 0 tam %8 bərabərdir. Böləni 100'e vursaq natural ödədə çevirirlər. Onda bölünəni də 100'e vursaq alaraq 720 bölünsün 8 bərabərdir. 72'ni 8'e bölüb qismətə 1 0 əlavə etsək onda necə olar? 72 bölünsün 8 neçə dəfə edir? 9 dəfə və 1 0 yazsaq yanına eləyər 90. Növbəti 4-cü bəndə baxaq. 8 tam 10'da 4 bölünsün 0 tam %5. Həm bölünəni, həm də böləni 100'ə vuraq, alaraq 840 bölünsün 5 bərabərdir. Bunu birbaşa bölməyək, sonu şəkildə yazaq. 840 bölünsün 5. 8'in içərisində 5, 1 dəfə 1 vur 5, 5, 8 çıxılsın 5, 3, 4'ü düşürdük, 34 bölünsün 5 edir 6, 6'ın içərisində 5, 30 dəfə 4, 0'ı da düşürsək, alaraq 40 bölünsün 5, 8, 8 bölünsün 5, 40, çıxanda edir 0, bərabər olur 168'e. 5-ci bəndə baxaq. 0 tam %4 bölünsün, 0 tam 1000'də 2 bərabərdir. 0 tam 1000'də 2'ni 1000'ə vursaq 2'yə çevirirlər. 0 tam %4'ü 1000'ə vursaq 40'a çevirirlər. Halına 40 bölünsün 2. Bu da bərabərdir 20. Növbəti 6-cı bəndə baxaq. 6-cı bəndə bizə verilib 0 tam %84 bölünsün 4 tam 10'da 2. 4 tam 10'da 2'ni 10'a vursaq 42'ye çevirilər. 0 tam %84'ü 10'a vursaq 8 tam 10'da 4'ü çevirilər. Alaraq 8 tam 10'da 4 bölünsün 42. Aha, bərabərdir. Böyle nə deməkdir? 8 tam 10'da 4 bölünsün 42 onluq kəsri natural ədədə bölünməsidir. 8'in içərisində 42 yoxdur, yəni 0 dəfə yazırıq 0 tam, 0 olsun 42 0, 8 çıxılsın 0 edir 8, həmən 8'də kəsir hissəsinin mətləbi vahidəni əlavə etsək alırıq 84 bölünsün 42, 2 dəfə, 2 vur 42 84, 84 çıxılsın 84 edir 0, bu da bərabərdir 0 tam 10'da 2. 7-ci bəndə baxaq. 0 tam %16 bölünsün 0 tam 10'da 4. 10'a vursaq alaraq 1 tam 10'da 6 bölünsün 4. 1 tam 10'da 6 bölünsün 4. 1'in içərisində 4 0 dəfə 0 vur 4 0. 1 çıxılsın 0 edir 1. 1'i də mətləbi vahidəni əlavə etsək alaraq 16 bölünsün 4 edir 4. 4 vur 4 edir 16. 16 çıxılsın 16 bərabərdir 0. Bu da bərabərlə 0 tam 10'da 4. Yəni 0 tam 16 onluq kəsrini 0 tam 10'da 4 onluq kəsrini böldükdə 0 tam 10'da 4 onluq kəsri alaraq. 8-ci bəndə baxaq. 0 tam %75 bölünsün 0 tam 10'da 5 bərabərdir. Sağ hissəni biz təmizləyək. 0 tam 10'da 5'i 10'a vursaq, yəni natural ödədə çevrilməsi üçün nəyə vurmalıyıq? Əlbəttə ki 10'a. 10'da 0 tam %75'i də 10'a vuraq, eləyər 7 tam %55, üzr istəyirəm 7 tam 10'da 5 bölünsün 5. Bərabərdir, üstünün şəkildə bölək, 7 tam 10'da 5 bölünsün 5. 7'nin içərisində 5 bir dəfə, 1 vur 5, 5. 7 çıxılsın 5, eləyir
2. 2-ni də kəsr hissəsinə mətbə bahtını əlavə etsək, 25 bölünsün 5 olar 5 dəfə. 5 ül 5, 25, 25 olsun 5 bərabər 0. 7 tam onda 5 bölünsün 5 bərabərdir 1 tam onda 5. 9-cu bəndə baxaq. 0 tam %42 bölünsün 1 tam onda 4. 10'a vursak 4 tam onda 2 bölünsün 14. 4 tam onda 2'ni 14'e bölerek 4'ün içerisinde 14 0 defa 0 vur 14 0 4 çalışsın 0 7 4 4'ü de kaç derece semerde bir bahsede elave edilmesi 42 bölünsün 14 7 3 defa 3 vur 14 42 42 çalışsın 42 7 0 beraber oldu 0 tam 14 3'e 10. bende bakalım 1 tam minde 1 bölünsün 0 tam minde 1 beraberdir. 0 tam minde 1 onluk kesirinin natural adede çevrilmesi için biz onu mine vurmalıyık. Eyni kaydayla 1 tam minde 1 onluk kesirinde mine vursak alarak burada biz 1 tam deməli alarak bir tam minde biri mine vursak min bir bölünsün sıfır tam minde biri mine vursak alarak bir min bir bölünsün bir edir min bir. Beşinci çalışmamız bununla bitti. Növbəti altıncı çalışmaya baxaq. Deməli, nə deyilir? Bizdə şərtlər bölmə əmələrini yerinə yetirin. Qismətin dəyişməsinə görə fikirlərinizi yazın. Birinci bəndə verib bizə 7 tam onda 2 bölünsün 10 və 7 tam onda 2 bölünsün 0 tam onda 1. Deməli, burada biz hansı qaydadan istifadə edəcəyik? Onluq kəsri ona, yüzə, minə və s. mərtəbə vahidini bölən zaman vergülü uyğun olaraq böləndəki sıfırların sayı qədər sola sürüşdürmək lazımdır. Rəqəmlər çatmadıqda isə soldan sıfırlar əlavə etmək lazımdır. Yəni, bu nə deməkdir? Bölünən hər 10 dəfə artdıqda vergül yerini bir mərtəbə sonra dəyişərək qisməti 10 dəfə kiçildir. Burada mərtəbə vahidindəki sıfırların sayı 1-dir. Onda vergül bir vahid bir rəqəm sonra sürüşdürsək alaraq 0 tam 172. Burada da onluq kəsri 0 tam onda 1-ə 0 tam yüzde 1'e, 0 tam minde 1'e vesaire bölmek için vergülü uygun olarak bölendeki vergülden sonraki rakamların sayı kadar sağa sürüştürülür. Rakamlar çatışmadıkta ise sağdan 0'a ilave etmek lazımdır. Burada vergülden sonraki rakamların sayı 1'dir. Demek ki vergülü bir rakam sağa sürüştürmek lazımdır. Alarak 72. 72. İndi bizə şərtdən nə deyilirdi? Qismətin dəyişməsinə görə fikirlərinizi yazın. Qismət 100 dəfə artdı. Yəni 0-dan 172-ni 100-ə vursaq, 72 alarıq. Daha sonra növbəti ikinci bəndə baxaq. 0-dan 142, 0-dan 142 bölünsün 100. Bir də ki, 0-dan 142 bölünsün 0-dan 1 0'dan %42 bölünsün 100 vergülü biz iki rəqəm sola sürüşdürməliyik və burada rəqəmlər çatışmadığından sıfırlar yazsaq yəni burada bir rəqəm buralar bir rəqəm buralar alaraq
Sıfırdan sıfır, sıfır, dört, iki. Yani neye beraber oldu? Sıfırdan 10 milyar 40'ya. Sıfırdan %42'ni sıfırdan %1'e bölsek, virgülden sonraki rakamlar saygılar sağa sürüştürmeliyiz. Aralık 42. Burada sıfırdan 10 milyar 42 idi. Burada ise 42. Demek kısmet ne değişti? Kısmet 10.000 defa arttı. Daha sonra üçüncü bende bakak. 5 tam %54 bölünsün 1000. 5 tam %54 bölünsün 0 tam 1000'de 1 beraberdir. Virgülü 3 rakam sonra sürüştürmeye lazımdır. Alarak 5 tam %54 virgülü 1 rakam, 2 rakam, 3 rakam. 0 buradan yazmalıyık ve diğer virgülleri silmeliyik. Bu silek ve burada rakamlar çatışmadığından sıfırlarla devam etmeliyik. 5 tam %54 bölünsün. 5 tam %54 bölünsün. 0 tam 1000'de 1. Virgülü 3 rakam sağa sürüştürerek rakamlar çatışmadığından 1 0 ilave edelim. Aralık 5540. Birinci biz aldık. Ne kadar oldu burada? 100.000'de 554. Burada ise aldı 5540. Yani burada kısmet 1 milyon defa arttı. Çünkü 1 milyonda neçeden sıfır var? 6'dan sıfır. Sıfırdan 100 binde 554 onluk kesini 1 milyona vursak ve burada mertebe bağındaki sıfırdan saygıda virgülü sağa sürüştürsek alarak mesela 1 defa, 2 defa, 3 defa, 4 defa, 5 defa, 6 defa bir de sıfırda ilave edelim. Altıncı çalışmamız da bununla bitti. Daha sonra növbəti 7. çalışmaya baxaq. 4 işçinin həftəlik iş saatları və onlara uyğun həftəlik maaşları verilmişdir. Və bizdə birinci tələb olunur ki, bu 4 işçinin 1 saatda aldığı maaşı hesablayın və həmən maaşa uyğun, yəni 1 saatda aldıqları maaşları əlavə bir sütunda yazın. Deməli, biz əvvəlcə Əhməd üçün hesablayaq. Əhməd üçün. Əgər 25 saatda 50,5 manat maaş alırsa, 1 saat nə qədər olar? Deməli, 50,5-i 25-ə bölməliyik. 50,5 bölünsün 25. Bərabərdir. Sütunlu şəkildə hesablayaq. 50,5 bölünsün 25. 50-nin içərisində 25 2 dəfə. 2 vurursa 25, 50, 57 çıxırsa 50, 57, 7'nin de mertebe bahitlerine əlavə etsək, alarak 75 bölünsün 25, o da 3. 3 vurursa 25, 75, çıxanda 0. Beraber oldu 2 tam onda 3. Yani 1 saatte Ahmet 2 tam onda 3 manat maaş alır. İlkar için hesaplayaq. 124 tam ondaki bölünsün 36 beraberdir. Sütunlu şekilde hesaplayıp burada 124 tam ondaki bölünsün 36. Aha. 124'ün içerisinde 36 neçe defa olur? 4 defa onda çok olur 3 defa. 3 vursun 36 elir 108. 108. Burada da çıxsa gelir 16. 16'nı da kəsr hissəsinin mərtəbə bahirdən əlavə etsək, alırıq 162. 162-nin içərisində 36 5 dəfə. Xeyr, 5 dəfə olanda 162-dən çox olur. 4 dəfə olsa 4 vurursan 36, 4 vurursan 6, 24, 4 yazırıq. 4 yazırıq 2 ya da 4 vurursan 3, 12, 2 ya da 14.
162 çıx, 144. Bu da nəyə bərabər olur? 2 çıx 4, 1 onluq ərabiyyəsi 12 çıxılsın 4 edir bizə 8, 15 çıxılsın 14 edir 18. Aha, deməli biz nə demişdik? Qalıq bölünən kiçikdir isə ya bölünənin sonuna və yaxud da birbaşa qalıqın sonuna 0 əlavə edə bilərik. Qalıqın sonuna 0 əlavə etsək, burada da 5 vurulsun 3-6, 180-dir. 180 çıxılsın 180, bərabər 0. Deməli, İlqarın bir saatdə aldığı maaş 3,45 manatdır. Daha sonra Mahmud üçün hesablayaq. Mahmud 178 tam onda 5'i bölməliyik 42'ye. Sağ tərəfini biz təmizləyək. Və bölmə əməlini yerinə yetirək. 178 tam onda 5 bölünsün 42. 178-in içərisində 42 neçə dəfə olar? 5 dəfə çox olar, 4 dəfə. 4 vursun 8, 8, 4 vursun 4 edir 16. 178 çıxsın 168 edir 10. Onun da kəsr hissəsindəki mərtəbə vahidlərini əlavə etsək qalar 105. Aha, deməli 105-in içərisində 40 neçə dəfə olar? 3 dəfə olsa çox olur, 2 dəfə. Çıxılsın, 2 vurulsun, 42, 84. 5-dən 4-ü çıxsa 1, 10-dan 2-ni çıxsaq. Ondan da 2-ni çıxsaq, ondan 8-i çıxsaq, eləyər 2. Aha, deməli qalıqdan sonra bir sıfır əlavə etsək və 210 bölünsün 42 nə qədər olar? 5 dəfə 5 vurulsun 2, 10, 0 yazıq 1 yazıq 5 vurulsun 4, 21 yazıq 210. Aha. Deməli, Mahmudun bir saatda qazandığı əmək haqqı, yəni qazandığı maaş 4,25 manata bərabərdir. Daha sonra Azər üçün hesablayaq. 122 tam onda 5 bölünsün 35 bərabərdir. 122 tam onda 5 bölünsün 35 isə onu şəkildə yazıb hesablayaq. 122-nin içərisində 35 neçə dəfə olar? 4 dəfə olsa çox olur, 3 dəfə olsa 3 olsun 5, 5, 5 ədə 1 ədə 3 olsun 3, 9, 1 ədə 10. 2 çıxılsın 5, 1 onluq əlavə etsək, yəni 1 bayda əlavə etsək, 12 çıxılsın 5 edir 7, burada 11 qalır, 11 çıxılsın 10 elə 1 olur. Və bunun da kəsr hissəsini mərtəbə bayda əlavə etsək, 175 bölünsün 35, 5 dəfə olsa olur mu? 5 vurulsun 5, 25, 5 yazılır kıyada, 5 vurulsun 3, 15 kıyada 175, bəli. Azərin bir saatda qazandığı maaş 3 tam 15 manatdır. Və daha sonra buna uyğun bir sütun əlavə etməliyik. Buradan bir sütun əlavə edək. Bunları da uyğun olaraq yazaq. Bir saatlik maaş yazaq bura. Bir saat. Bir saat. Maaş. Deməli, Əhmədin bir saatdə qazandığı maaş nə qədər olur? 2 tam onda 3. Burada da manatlandır. Manat. İlqarın bir saatdə qazandığı maaş 3 tam %45 manat. 3 tam %45 manat. Mahmudun qazandığı 4 tam %25 manat. Və Azərin bir saatdə qazandığı maaş 3 tam onda 5 manatdır. Birinci bəndimiz bununla yekunlaşır. Digər bəndlərə baxaq. Orada nə deyilir? Aha. Deməli bizə ikinci bəndə nə deyilir?
Həftəlik maaşın ümumi məbləğinin 550 manatdan çox olmaması şərti ilə iş sahibi növbəti həftə daha bir nəfəri işə götürməyi planlaşdırır. Cədvəldə verilmiş iş saatları və maaşa saxlanılmaqla 5-ci işçi 25 saat işləyərsə, onun 1 saatlıq maaşı nə qədər olar? Nəticəni 10-da 1-lərə qədər yuvarlaqlaşdırın. Deməli, bizdə burada iş sahibi bir nəfər işçi əlavə götürüb və deyir ki, ümumi həftəlik maaş 550 manatdan çox olmamalıdır və o 25 saat həftədə işləyəcəkdir. Daha sonra biz onun 1 saatda nə qədər maaş aldığını hesablamalıyıq. Əvvəlcə biz həftəlik maaşları toplayaq. Toplayaq. Məsələn, sunuşa qədər toplasaq, 57 tam. Onu da biz sağ tərəfini toplayaq. Burada bizə yer qalsın. 57 tam. 10'da 1. Bilus 124 tam. 10'da 2. Bilus 178 tam. 10'da 5. Bilus 122 tam. 10'da 5. Bərabərdir. 5 bilus 2, 7, bilus 5, 12, bilus 5 eləyir 17, 7 yazırıq 1 yada. 7 bilus 4, 11, bilus 8, 19, bilus 2, 21, 1 yada 22, 2 yazırıq. 2 yada 5 bilus 2, 7, bilus 7, 14, bilus 2, 16, 2 yada 8. 18, 8 yazılır 1 ya da 1, bilus 1, bilus 1, 3, 1 ya da 7, 4. Alındı 482 tam, 10'da 7. İndi 550'dən həmən məbləri, alınmış məbləri çıxaq. 550 tam, burada 0 yazaq, çıxmaq üçün rahat olsun. 4 çıxılsın, 482 tam, 10'da 7. Burada 0-dır, ondan 7 çıxanda 1 və dələvə etsək 3 qalır, burada 9 qalır, 7, burada da 4 idi, 54-dən 48-i çıxsa gelir 60, 67 tam, onda 3. Deməli, bizə nə deyilmişdi? Bu işçi 25 saat işləyir, amma onun həftəlik maaşı 67 tam, onda 3 manatdır. Həmən işçi üçün bir sütun əlavə edək və bu məlumatları sütunda qeyd edək. İşçinin adı olsun bizə Asif. Asif. Həftədə 25 saat işləyir və həftəlik maaşı 67 tam, onda 3-dür, onda 3 manat. Onun ili 1 saatlik maaşını hesab olmaq lazımdır. Asif üçün yoxlayaq. 67 tam, onda 3-ü biz bölməliyik 25-ə. Bunu da biz sonuna qədər böləyək, bərabərdir. 67 tam, onda 3 bölünsün 5, 25. 67-nin içərisində 25, 3 dəfə yox, 2 dəfə 50. 67 çıxılsın, 50 edir 17. Bunu da kəsir səsi mətbə batın ələb edək 173. 173. 173-ün içərisində 25-in neçə dəfə olar? 5 dəfə olsa 125 olur. 7 dəfə olar mı görəsən? 7 vurulsun 5. 35, 5 yazırıq 3 hatta. 7 vurulsun 2. 14, 3 ilə 175. Yox, deməli 6 dəfə. 6 dəfə olsa 6 vurulsun 5. 30, 0 yazılıb 3 yada, 6 vurulsun 2, 12, 3 yada, 150. Alındı bizdə 3, 17 çıxılsın, 15 edir 2. Aha. Deməli, biz qalığın sonra 0 əlavə etsək, 230-un içərisində 25 neçə dəfə olar? 8 dəfə olsa, edir 8 vurulsun 5, 40, 0 yazılıb 4 yada, 8 vurulsun 16, 4 yada 200, 9 dəfə neçə olar biz? Orada 45, 5 yada 4 yada 18, 4 də yazıq. Aha, 9 olsa, alınlar 5,
Yazırıq 4 hatta 18 cəhətdə 22. Aldıq 200 çıxasın 225. 5. Daha sonra yenə də 5-in sonra 1 sıfır əlavə edək. 50 bölünsün 25 edir 2. 2 bölünsün 25 50 çıxanda edir 0. Bərabər oldu 2 tam 1692-yə. Aha. 1 saatlik maaşı bu qədərdir. Daha sonra bizə deyilmişdir ki, nəticəni onda birlərə qədər yuvarlaqlaşdırın. Onda birlər mərtəbəsindəki rəqəmi qeyd edək. 6. Əgər yuvarlaqlaşdırmanı da artıq biz bilirik. Həmin rəqəm 4-dən böyükdürsə, həmin rəqəm 4-dən böyük olarsa, bir vahid artırılır. Yəni, bir vahid artır. Əgər 4-dən kiçik olarsa, olduğu kimi saxlanılır. Və həmin rəqəmdən sağda olan bütün rəqəmlər sıfırlarla əvəz olunur. Bunu da yuvarlaqlaşdırsaq, alırıq 2 tam onda 7. Yəni, Asifin 1 saatlik maaşı 2 tam onda 7 manatdır. Bununla da 7-ci çalışmamız bitdi. Növbəti 8-ci çalışmaya baxaq. Səkkiz nömrəli çalışmanın birinci bəndində deyilir ki, kitab bağlamasının hündürlüyü 85,5 cm-dir. 85,5 cm-dir. Daha sonra deyir ki, bir kitabın qalınlığı 2,25 cm santimetredir. Deyir ki, bağlamada neçə kitab var? Yəni, biz indi fikirləşməliyik ki, neçə dənə kitabı üst-üstə qoysaq, onun qalınlığı, onun hündürlüyü 85,5 cm olar. Yəni, bu nə deməkdir? Elə 85,5-i bölərəm 2,25-ə və həmin bağlamadakı kitabların sayını taparım. Onda yazsak 85 tam 15 bölünsün 2 tam %25 bölmemeli beraberdir. Böleni 100'e vursam natural adede çevriler. Eyni kadarıyla böleni de 100'e vursak alarak 8550 bölünsün 225 beraberdir. Sütunlu şekilde aşağıda bölerek 8550 bölünsün 225. 855-ci cəhətindən 225 4 dəfə olsa çox olur, o da 9 olur. 3 dəfə olsa 3 vurulsun 5, 5 yazılıq 1 yada. 3 vurulsun 2, 6, 1 yada 7, 3 vurulsun 2, 6 çıxaq. 5 çıxsın 5, 0. 15 çıxsın 7, 8. Yəni, burada bir vahid əlavə etdik, qaldı 7, 7 çıxılsın 6, 1. 180 də 225-dən kiçik olduğu üçün bu sıfırı da burada düşürdük. 1800 içərisində 225. Demişdi, bayaqları neçə dəfə olsa, 8 dəfə olsa, 8 dəfə olsa, bəli. 8 vurulsun 5, 40, 0 yazıq diyor. 8 vurulsun 2, 16, 4 ya da 20, 0 ya da 2 ya da 8 vurursan 2, 16, 2 ya da 18. Deməli, hündürlüğü 85 tam 15 santimetre olan ve bir kitabın kalınlığı 202 tam 125 santimetre olan bağlamada 38 kitap vardır. Növbəti ikinci bəndə baxaq. Deyir ki, ensiklopediyanın qalınlığı 5 tam 15 santimetredir. Ensiklopediya, ensiklopediya.
Lobedia. Kalınlığı 5,5 cm'dir. Dərsliyin kalınlığı isə dərsliyin 2,2 cm'dir. Bizdən soruşulur ki, ensiklopediya dərsliklərin neçə dəfə qalındır? Bunu tapmaq üçün 5,5-i, yəni ensiklopediyanın qalınlığını, dərsliyin qalınlığına bölmək lazımdır. 5,5 bölünsün, 2,2 bölmə əməli yerinə yetirilməlidir. Böləni ona vursaq, natural ədədi çevrilər və bölünəni də ona vurmalıyıq. 55 bölünsün, 22 bərabərdir. Sonu şəkildə bölək, 55 bölünsün, 22. 2 dəfə 44, 55 olsun 44 edir 11, 0 bərabər etsək, bu da edir 5. 5 vurulsun 22, 2, 0 yazıq 1 ya da 5 vurulsun 2, 10, 1 ya da 11. Aha, 25. Deməli, ensiklopediyanın qalınlığı dərsin qalınlığından 25 dəfə çoxdur. Daha sonra növbəti 9 nömrəli çalışmaya baxaq. Burada bizə bir cədvəl verilmişdir. İndi onu da biz qeyd edəyərik. Deməli, 9-cu çalışmada bu cədvəldə Elmirin hər gün oxuduğu, yəni kitab oxuduğu vaxta qeyd edilmişdir və bizdən soruşulur ki, Elmir orta hesablı gündə nə qədər vaxt kitab oxumağa sərf edir. Biz həmən vaxtı tapmaq üçün ümumi vaxtları toplayıb, hər gündə oxuduğu vaxtları toplayıb, həmin günlərin sayına bölməliyik. Deməli, bazar ertəsində 30 dəqiqə oxuyub, çərşənbə axşamında 45 dəqiqə, çərşənbədə 15 dəqiqə, cümə axşamında ümumiyyətlə kitab oxumayıb, cümədə 1 saat, şənbə 45 dəqiqə, bazar günündə isə 2 saat kitab oxuyub. Burada biz görürük ki, bəzi günlərdə o bir neçə, məsələn, 1 saat, 2 saat, bəzi günlərdə isə dəqiqə ilə oxuyub. Yəni, biz saatları dəqiqəyə çevirməliyik ilk öncə, daha sonra onları toplayıb günlərin sayını bölməliyik. 1 saatımız 60 dəqiqədir. Bunu biz bilirik. Bəs 2 saatımız, deməli 2 60 dəqiqə 120 dəqiqədir. Onu da toplayaq. 120 dəqiqə plus 60 dəqiqə plus 45 dəqiqə plus 45 dəqiqə plus 30 dəqiqə plus 15 dəqiqə bərabərdir. 5 plus 5 10 plus 5 15 5 yazılıb 1 yada 12 plus 6 18 plus 4 22 plus 4 26 plus 3 29 plus 1 30 1 yada 31. Deməli 315 dəqiqə vaxt sərf edib ümumi. İndi biz orta hesabla gündə nə qədər kitab oxuduğunu tapmaq üçün 315-i bölməliyik 7-yə, günlərin sayına. Bunu biz üstünlü şəkildə bölərək bu tərəfdə 315 bölünsün 7. 31-ci əsrin 7 4 dəfə. 28 çıxanda qalır bizə 3. 5-i də bura düşürsək 35 bölünsün 7 edir 5. Yəni olur 45 dəqiqə. Yəni, Elmir orta hesabda gündə kitab oxumağa 45 dəqiqə vaxt sərf etmişdir. 10 nömrəli çalışmaya baxaq. Çalışmanın şərtində deyir ki, bölmə əməliyyəni yerinə yetirin, nəticələri müqayisə edin, fikirlərinizi yazın. Birinci bizə verilib, birinci bənddə 0,96 bölünsün, 0,1 və 0,96 vurulsun 10. Onluq kəsri 0,1-ə, 0,1-ə, 0,1-ə bölmə qaydasını digər misallarda biz izah etdik. Yəni, vergüldən sonra rəqəmlərin sayı qədər bölünəndə vergüdü o qədər sağa sürüşdürməliyik.
Eyni qaydada onluq kəsr natural ədəd vurulması zamanı və bu natural ədəd mərtəbə vahididir isə hər hansı. Həmin mərtəbə vahidinin sıfırların sayı qədər vergülü sağa sürüşdürməliyik. Burada vergüldən sonraki rəqəmin sayı 1-dir. Vergülü bir rəqəm sağa sürüşdürsək alaraq 9-dan onda 6. Burada da sıfırların sayı 1-dir. Vergülü bir rəqəm sağa sürüşdürsək alaraq 9-dan onda 6. Göründüyü kimi nəticələr eynidir. Daha sonra ikinci bəndə baxaq. 1 tam %24 bölünsün 0 tam %1 və 1 tam %24 vurulsun 100. Vergülü 2 rəqəm sağa sürüşdürsək alarıq 124. Burada da 0-ların sayı qədər sağa sürüşdürsək alarıq 124. Yenə də gördüyümüz kimi nəticələr eynidir. Üçüncü bəndə baxaq. 12 tam %84 bölünsün 0 tam %1 və 12 tam %84 vurulsun 1000. Bərabərdir. Vergüdən sonra rəqəmin sayı qədər vergülü sağa sürüşdürsək, alaraq 12840. Buradan da eyni qədərdən sağa sürüşdürsək, alaraq 12840. Yəni, nəticələr eynidir hər üç bəndədə. Daha sonra növbəti 11 nömrəli çalışmaya baxaq. Burada bizə deyilir ki, bölmə əməllərini yerinə yetirin. Birinci bizə verilib 29 tam 14 bölünsün 0 tam %14. Böləni 100-ə vursaq, həm də ona uyğun olaraq bölünəni də 100-ə vurmalıyıq. Alaraq 2940 bölünsün 14. Bərabərdir. Sonu şəkildə bölək 2940 bölünsün 14. 29-un içərisində 14 2 dəfə 2 vur 14 28. 29 çıxsa 28 1. Birbaşa burada 40-ı düşürsək, 140-ın içərisində 14 neçə dəfə olar? Əlbəttə ki, 10 dəfə. 10 vur 14, 140 çıxılsın 0. Bərabər oldu 210-a. Sonra növbətiyə baxaq. 1 tam %75 bölünsün. 2 tam onda 5. Bərabərdir. 10-a vursaq, 17 tam %75 bölünsün 25. Bərabərdir. Onluq kəsri natural ədəd bölürük. 17 tam %75 bölünsün 25. 17-nin içərisində 25 yoxdur. Deməli, 0 yazılıq. 0 dəfə 0 vur 25, 0. 17 çıxılsın 0 edir 17. Həmən 17-ni də kəsr hissəsi mərtəbə vahidinə əlavə etsək alaraq 177. 10 içərisində 25 neçə dəfə olar? 7 dəfə olsa olar 175. Çıxanda 2 qalır, həmən bu 5-i də düşürsək, 25-in içərisində 25 bir dəfə. 1 vur 25, 25, 25 çıxırsa 25, 0. Aldıq 0 tam %71. Daha sonra növbəti 1 tam %68 bölünsün, 1 tam onda 6 bərabərdir. Sağ tərəfini biz təmizləyək. Aha, burada da eyni qədər. Böləni 10-a vursaq, natural ədədə çevrilər, onda böləni də 10-a vurmalıyıq. Alaraq 16-dan 10-da 8 bölünsün 16 bərabərdir. 16-dan 10-da 8 bölünsün 16. 16-nın içərisində 16 bir dəfə bir tam yazılıq. Bu da 8 qalır. 8-in də sonu bir 0 əlavə etsək, 80-in içərisində 16 5 dəfə olur, 5 vurur 16, 80, 0, deməli 1 tam onda 5. Növbəti hansıdır? 4 tam %44 bölünsün, 3 tam onda 2. 10-a vursa qalada 44 tam onda 4 bölünsün 32, bərabərdir. 44 tam onda 4 bölünsün 32. 44-dün içərisində 32 bir dəfə, 1 vur 32, 32, 44 çıxılsın 32, 4 çıxılsın 2, 2, 4 çıxılsın 3, 1.
12, burada da kesir hissesini əlavə etsək 124 bölünsün 32. Aha, 4 dəfə olsa 128 olur, 3 dəfə olsa 6, 96 olur. 14 çıxılsın 6, 7, 8, burada 11 qalır, 11 çıxılsın 9, 7, 28. 28-in sonu bir sıfır əlavə etsək, 28-in sonu bir sıfır əlavə edək və 28-in içərisində 32 neçə dəfə olar? 8 dəfə olsa olar mı? Bəli. 8 vur 2, 16, 6 yazılıb 1 yada. 8 vur 3, 24, 1 yada 25 aldıq. 280 çıxılsın 256. 10 çıxılsın 6, 4. 27 çıxılsın 25, 2. 24 aldıq. Onun sonunda bir sıfır əlavə edək. 7 dəfə olsa 7 vur 2, 14, 4 yada 1 yada 7 vur 3, 21, 1 yada 22. 240 çıxsa 224, ondan 4'ü çıxsaq 6. Burada qalır 23, 23'dən də 22 çıxsaq 1, 16. Yenə də qalıq 0 alana qədər bu alqoritmi, yəni bu adımları təkrarlamalıyıq. 160 bölünsün 32 5. 5 vur 32 bərabərdir 160 qalıq 0 aldı. Deməli 4 tam 144 bölünsün 3 tam 10'daki 10'luk kəsir nəyə bərabərdir? 1 tam 10.000'de 3.875 10'luk kəsirinə. Daha sonra növbəti bəndərizə baxaq. On dört tam 18 bölünsün 0 tam %2 bərabərdir. Böləni 100'e vursaq, natural adı da çevirilər. Böləni de 100'e vurmalıyıq. 10.480 bölünsün 2 alınır. Bunu da biz baxsaq ki, 148 bölünsün 2 neçə edir? 74. Deməli, 74'ün sonu bir sıfır əlavə etsək, böyle 740 deməkdir. Daha sonra 14 tam 18 bölünsün 0 tam 12 bərabərdir. Ona vursaq 148 bölünsün 2. Bölsək 14'ün içərisindəki 7 dəfə, 8'in içərisindəki 4 dəfə 74'dür. Daha sonra 14 tam 18 bölünsün 2 bərabərdir. Burada da yenə eyni qaydadır. Sütunlu şəkildə bölüb yoxlasaq görərik ki, yazaq bunu sütunlu şəkildə 14, 18 bölünsün 2, 14'ün içərisindəki 7 dəfə 14, qalır 8, 8'in içərisindəki 4 dəfə. 4 vur 8, 8 çıxılsın 0. 7 tam 14 olur. 14 tam 18 bölünsün 20 bəsinə qədər olar. Bunu da yazaq. 14 tam 18 bölünsün 20. 14'ün içərisində 20 yoxdur. Deməli 0 tam yazırıq. 0 vur 20 0. 14 çıxılsın 0 14. 14'ü də kəsir hissəsini mətləbə bahisdən əlavə etsək 148 alırıq. 148'in içərisində 20 7 dəfə 140 edir. Aldıq 148 çıxılsın 148. Onun sonunda bir sıfır əlavə etsək 80 bölünsün 20 eləyir 4. 4 vurursan 20, 80. 80 çıxılsın 80 deyil 0. Bərabər olar 0 tam 174. Daha sonra növbəti axırıncı bəndimizə də baxaq. Beş tam %75 bölünsün 1 tam %15 bərabərdir. 100'e vursak alarak 575 bölünsün 115. Sütunlu şəkildə bölək. 575 bölünsün 115 nə qədər edir? Biz indi 5'e vursak 5 vurulsun 5, 25, 5 yazılır 2 yada. 5 vurulsun 11, 55, 2 yada edir. 57 bərabər olur 5'e. Daha sonra 5 tam 175
bölünsün. 0 tam 1000'de 111 beraberdir. Beraberdir. 1000'e vursak alarak 5.750 bölünsün 111. Bu da neye beraberdir? Sonuç şekilde bölerek 5.750 bölünsün 1.115. Bu da eline kaydedip bir başa yazsak 50 yazsak ile 5.750 almış olarak. 50. Yani burada biz dikkat edilmeli ki eğer sonda 0 varsa hemen 0 bir sonda bölüp kısmetin yanına yazsak yani bölmüş olarak. Öyle de bir çetin değil. Daha sonra 5 tam %75 bölünsün 11 tam onda 5 beraberdir. 10'a vursak 50 tam onda 5 bölünsün 115. Aha. Bunu da bir sonuç şekilde bölerek 50 tam onda 5 bölünsün 115. 50'nin içerisinde 115 neçe defa? 0 defa. 0 vur 115 ve çıkılsın 57. Alarak 57. Onu da kesir hissesinin metbe bahçene ilave etsek aldık 575. 575'i de 115'e böldükte ne olmuştu? 5. 575 çıkılsın. 575 beraber 0. Aldık 0 tam onda 5. Ve diğer bir akıncı bir bende kalır. 5 tam 175 bölünsün 115. Onu da eyni kaydıyla özünüz yazabilirsiniz. Yani burada bir çetin bir iş yoktu. Sadece biz böleni elə bir ədəd vurmalıyıq ki, həmin ədəd natural ədədə çevrilsin. Yəni, həmin onluq kəsirdi, o natural ədədə çevrilsin. Eyni qədər böleni hər hansı bir ədədə vurmuşuqsa, bölünəni də həmin ədədə vurmalıyıq. Yəni, qayda budur. Növbəti 12 nömrəli çalışmaya baxaq. Şərtdə deyir ki, tənlikləri həll edin. Birinci bəndə baxaq. 0 tam %25 bölünsün x bərabərdir. 0 tam 1000'de 125. Deməli, burada biz nə etməliyik? Bölünən, bölən, qismət. İndi burada biz nəyi tapmalıyıq ilk öncə? Əlbəttə ki, məşhur olan nədir? Bölən. Məçhul bölən nəyə bərabər idi? Yəni, bölünəni qismətə bölməliyik. 1 tam 125 bölünsün 0 tam 125. Aha. İndi biz yenə deyəsək, x bərabərdir. 1000'e vursaq, alaraq. X bərabər 1000'e vursaq, alaraq. Elə 1250 bölünsün 125 deməkdir. Yəni de x bərabərdir. 1250'ni 125'e bölsək alırıq 10. 10. Həqiqətən bunu yerinə qoyub yoxlasaq görərik ki 10'dur. 10 olan zamanda bir rəqəm sonra sürüşdürülürdü. Verbil. İkinci tənliyə baxaq. 3 tam onda 5 bölünsün 2 beraberdir. 0 tam 1035. Yani de x'i tapsak. 3 tam onda 5'i bölmeliyiz. 0 tam 1035'e. X beraberdir. 1000'e vursak. 1000'e vursak 3500 bölünsün 35. X de beraberdir. 3500'e 35'e bölsek alarak 100. Daha sonra üçüncü bəndə baxaq. Verilib bizə 0 tam %4 vurulsun x bərabərdir 1 tam %28. Burada məşhur vurğu tapmaq üçün x bərabər olur. Bizdə hasili məlum vurğa bölmək lazımdır. 1 tam %28 bölünsün 0 tam %4. X bərabər olur. 100'e vursak 128 bölünsün 4. X de beraber olur. 128 4'e bölsek 12 içerisinde 4.
3 dəfə, 8-in içərisində 4, 2 dəfə. Bərabər olur 32-yə. 12-ci çalışmamız da yekunlaşdı. Növbəti 13-cü tapşırığa baxaq. Deyilir ki, 1 kiloqram pendirin qiyməti, birinci bəndə baxırıq, 1 kiloqram pendirin qiyməti 4,8 manatdır. 4,8 manatdır. 0,125 kiloqram pendir alan alıcı nə qədər pul ödəməlidir? 0,125 kiloqram alan alıcı, pendir alan alıcı nə qədər pul ödəməlidir? Yəni, x manat. O, məşhurdur, yəni bizə məlum deyil. İndi biz bunu tapmaq üçün 1 kiloqrama 4,18 manatdırsa, 0,125 kiloqram üçün nə qədər pul ödəməlidir? Əlbəttə, biz burada nə etməliyik? Biz burada 0,125-i 4,18-ə vurmalıyıq. X bərabərdir, 0,125 vurulsun 4,18. Vergüləri nəzərə almadan vursa, 48 vurulsun 25, 5 vurulsun 8, 40, 0 yazıq 4 yata, 5 vurulsun 4, 20, 4 yata, 24, 1 yazıq 2 vurulsun 8, 16, 6 yazıq 1 yata, 2 vurulsun 4, 8, 1 yata 9. Toplasaq 0, 4 plus 6, 10, 0 yazıq 1 yata, 2 plus 9, 11, 1 yata 12. X bərabər oldu 1200-ə. Və vergülləri də nəzərə alsaq, vergüldən sonra 2 rəqəm buradadır, 1 rəqəm burada. Deməli, vergüldən sonra 3 rəqəm olmalıdır, vergüyü buradan qoysaq və sondakı sıfırları da atsaq, x bərabərdir, 1,2 olar. Yəni, alıcı 0,5 kiloqram pendir üçün 1,2 manat pul ödəməlidir. Növbəti ikinci bəndə baxaq. İkinci bəndə isə 1 kiloqram pendirin qiyməti 4,5 manatdır. 4,5 manatdır. Daha sonra deyir ki, müştəri 1,26 manat pul ödəyib. Amma neçə kiloqram pendir üçün ödəməsi hələ məlum deyil. Ona görə x kiloqram yazaq 1,26 manat. A bəndində deyilir ki, müştəri nə qədər pendir aldı. Bunu biz tapmaq üçün 1,26-nı 4,5-ə bölməliyik. X bərabərdir 1,26 bölünsün 4,5. X bərabərdir 10-a vursaq 12,6 bölünsün 45. X bərabər olur. Bunu da hesablayıb yazsaq 12,6 bölünsün 45. 12-nin içərisində 45 yoxdur. Deməli, yazırıq 0-dan. 0 vursun 45, 0. 12 çıxılsın 0 edir 12. 12-ni də kəsir hissəsi mərtəbə bahidlərini əlavə etsək, qalarıq 126. 126-nın kəsin 45 2 dəfə olar. 90. 6 çıxılsın 0, 6. 12 çıxılsın 9, 3. 36-dan sonra bir 0 əlavə etsək, 360-nın kəsində də 45. 6 dəfə yox, 8 dəfə olar. 8 vurulsun 5, 40, 0 yada 4 yada, 8 vurulsun 4, 32, 4 yada, 36. X bərabər olur 0,128-ə. Deməli, alıcı 0,128 kiloqram pendir üçün 1,26 manat pul ödəyib. Növbəti B bəndinə baxaq, B bəndinə deyilir. 100 qram pendir üçün alıcı nə qədər pul ödəyər? 100 qram ümumiyyətlə demək deyil. 1 kiloqram 1000 qramdır. 100 qram isə elə 1000-də 100 qram deməkdir bu. Bu da elə nə deməkdir? 100 bölünsün 1000. Buranı biz təmizləyək. Aha, 100 bölünsün 1000. 1000-də 3-dən 0 olduğu üçün vergülü elə qoymalıyıq ki, vergüldən sonra 3-dən 0 olsun. Onda alırıq 0-dan 10-da 1. Yəni, 100 qram
0 gram onda 1 kilograma bərabərdir. İndi 1 kilogram pendirin qiyməti 4,5 manatdırsa, 0,1 kilogram pendir qiyməti neçə olar? X bərabərdir 4,5 vurulsun 0,1. Vergiləri nəzərə almadan vursaq, alarıq 45 və vergüldən sonra 2 rəqəm olmalıdır. Buradan qoysaq, alarıq 0,145 manat. Daha sonra 3-cü bəndə baxaq. Üçüncü bəndə nə deyilir? 500 səhifəli kitabın qalınlığı üst qabığı nəzərə alınmadan 8 sm-dir. 500 səhifəli kitabın qalınlığı. Aha. Sonra A variantı deyir ki, bir vərəqin qalınlığı neçə mm-dir? İndi səhifəli 500 səhifəli kitabdır. Bilir ki, bir səhifə 2 vərəqdən ibarətdir. Deməli 500 səhifə neçə vərəqdir? 2-yə bölməliyik. 500 bölünsün 2 bərabəri 250 vərəq. Vərəq. Deyilir ki, burada 500 səhifəli kitabın qalınlığı 8 sm-dir. Aha. Bir vərəqin qalınlığı neçə millimetrdir? Deməli, 8 sm nəyə bərabərdir? 1 santimetre 10 milimetre ise 8 vurulsun 10, yani 80 milimetre beraberdir. Onda biz 250 vərəqin kalınlığı 80 milimetre ise 1 vərəqin kalınlığı tapmak için 80'i 250'ye bölmeliyik. 80 bölünsün 250. 80'in içerisinde 250 0 dəfə 0 80 və 1 0 əlavə etsək 800'in içerisinde 250 neçə dəfə olar? 3 dəfə eləyər bizə 750 800 çıxsın 750 eləyir 50. Sonra 1 0 əlavə etsək 500 bölünsün 250 edir 2 dəfə. Yəni tapdıq ki, bir A variantı üçün də bu. Bir vərəqin qalınlığı 0,32 mm-dir. Daha sonra nə deyilir? B variantına baxaq. Ən azı neçə vərəq təxminən 1 mm qalınlığında olar? 1 mm qalınlığında olar. Yəni, neçə vərəqi üst-üstə qoysaq, onun qalınlığı 1 mm olar. Bunu tapmaq üçün 1-i bölməliyik 0,32-yə. 100-ə vursaq, alaraq 100 bölünsün 32. Burada süni şəkildə bölsək, 100 bölünsün 32. 100-ün içərisində 32 3 dəfə olur. 3 vurulsun 2, 6. 3 vurulsun 3, 9. 100 çıxılsın 96, 7, 4. 1, 0 əlavə etsək, 40-ın içərisində 32 1 dəfə. 40 çıxılsın 32 olur 8. Yəni 1, 0 əlavə edir. 80-ın içərisində 32 2 dəfə. 2 vurulsun 4, 4. 2 vurulsun 3, 6. 64 edir, 80 çıxılsın 64, 10 çıxılsın 4, 6, 7 çıxılsın 6, 1. 16'ın sonra 1, 0 əlavə edib 32'ye bölsək, alırıq 5. 5 vurursun 32, 160, 160 çıxılsın 160, bərabər 0. Bərabərdir 3 tam 1000'də 125. İndi bunu tapmaq üçün, yəni təxminlə deyildiyi üçün biz 3 tam 125'i, 3 tam 1000'de 125'i təkliklərə qədər yuvarlaqlaşırsaq, alırıq 3. Deməli, təxminən 3 vərəqin qalınlığı 1 mm-dir. Sonra isə 4-cü bəndə baxaq, görək orta nə deyilir.
Növbəti dördüncü bəndə baxaq. Burada deyilir ki, bir kitabın kütləsi 0,75 kiloqramdır. Kütləsi 30 kiloqram olan bağlamada neçə kitab var? X kitabı olsun, kütləsi isə 30 kiloqram. Bunu biz tapmaq üçün 30 kiloqramı 0,75 kiloqrama bölməliyik. Yəni 30 bölünsün 0,75. X bərabərdir. 100'e vursak 3000 bölünsün 75. Buradan da x'i tapsak 40 olar. Yani bir bağlamada 40 kitap vardır. Daha sonra növbəti 14. çalışmaya baxaq. Deyilir ki, dəftərxana, yəni ləvazimatı satılan dükanda 24,175 manatdan alınmış dəri qovluqlar 32,15 manata satılır. Dükan sahibi qovluqların satışından 124 manat gəlir əldə etmişdirsə, neçə qovluq satmışdır? Deməli, 24,175 manata alır. Daha sonra onu 32 tam 15 manata satır. Ne kadar gelir elde ettiğini hesaplamak için 32 tam 15'ten 24 tam 175'i çıkar. Bunun bir sütunlu şekilde çıksak 32 tam 15'i %50 yazsak çıkarsın 24 tam 175. 10 çıxılsın 5, 5. Burada 4 kalır. 14 çıxılsın 7, 7. Burada 1. 1 çıxılsın 4 mümkün değil. Bir badiyen əlavə edirik. 11 çıxılsın 4. Elir 7. Deməli, 7 tam 175 manat gəlir əldə edir. Daha sonra deyir ki, dükkan sahibi qovluqların satışından 124 manat gəlir əldə etmişdir və o neçə qovluq satmışdır. Bunu biz tapmaq üçün 124'ü 7 tam 175'e bölməliyik. Bərabərdir. 100'e vursaq, 100'e vursaq eləyər 12.400 bölünsün 775. 12.400 bölünsün 775. Bunu da sonu şəkildə yazsaq, 12.400 bölünsün 775. Kırkın içerisinde bir defa çıksak 775, ondan 5'i çıksak 5, burada kalır 3, 13'ten 7'ini çıksak 6, burada kalır 11, 11'den de 7'ini çıksak gelir 4. Ve bu sıfırı da düşürsek 4650'nin içerisinde 775 neçi defa olar? 6 defa yazsak olar mı böyle sen? 6 vurulsun 5. 30, 0 yazılıb 3 ədə, 6 vurulsun 7, 42, 3 ədə, 45, 5 yazılıb 4 ədə, 6 vurulsun 7, 42, 4 ədə, 46. Aha. Bərabər oldu 16. Deməli, dükan sahibi 16 dənə dəri qovluq sataraq 124 manat gəlir əldə etmişdi. Və nəhayət sonuncu 15-ci çalışmaya baxaq. Burada nə deyilir? Aşağıda verilmiş məlumatlara və torbanın üzərindəki yazılara görə hər bir torbada hansı ərzağın olduğunu müəyyən edin. 15. Bizə 3 torba verilmişdir. Tutaq ki, bunlar olsun bizim torbalarımız. Biri bu olsun, biri bu olsun, bir de ki bizim torbamız olsun. Bu formada. Birinci torbanın üzerinde yazılıp 0,125 kilogram. İkinci torbanın üzerinde yazılıp 0,50 kilogram.
Üçüncü tabanın üzerinde yazılıp sıfırdan %45 kilogram. Daha sonra indi uygunlaştırmalıyık. Torbada 4'te 1 kilogram lobya var. Daha sonra torbada 20'de 9 kilogram nohut var. Torbada 2'de 1 kilogram düğü var. İndi hansının hastanede olduğunu araştırmalıyık. 0,25 onluk kesini, adi kesir şeklinde yazsak %25, sürat ve məxrəci 25'e ixtisar etsək, yəni bölsək, alırıq 4'te 1. Sonra 0,50'ni yazarak %50, sürat ve məxrəci 50'ye bölsək, ixtisar yaparsak, yəni alırıq 2'de 1. 0,45'i de yazarak %45, sürat ve məxrəci 5'e bölsək, alırıq 20'de 9. Aha. Deməli, birinci torbada 4'te 1 kilogram lobya var. 4'te 1 kg lobya. İkinci torbada 2'de 1 kilogram düyü var. Düyü. Ve nihayet üçüncü torbada 20'de 9 kilogram nohut var. Ve bununla da sayfa 107'deki çalışmalarımız da yakınlaştı. İzlediğiniz için teşekkürler.